Salam, çox hörmətli və dəyərli VIP Maştağı izləyicilərimiz. Bugün sizə Maştağı qəsəbəsində, Maştağı Bilgah yolunun üstündə əsas magistral yoldan cəmi 20-30 metr məsafədə 8 sot yarımda belə bir qəşəng 4 otaqlı evlə tanış edirəm. Dəyərli izləyicilərim, hal-hazırda gördüyünüz kimi evimizin həyətyanı sahəsindəyik. Onu qeyd edim ki, evin arxasında da həyəti mövcuddur. Keçək indi həyətin ümumi göstərim sizə. Sonra evin otaqlarına tanış olacağıq. Onu da qeyd edim ki, 172 nömrəli marşrut düz qapısının ağzından keçir. Cəmi 20-30 metrəsindən. Gördüyünüz kimi bax burada belə bir qəşəng böyük ərik ağacı var. Üstündə barda var. Buradan keçirik evin arxasına, dəyərli izləyicilərim. Evin arxası da bu həyətə, evə daha doğrusu aiddir. Ümumilikdə 8 sot yarımdır. Kupçalıdır. Sənəd tərtəmiz çıxarıcı kupçadır. 145 kvadrat metr kvadratıdır evimizin. Keçsəm indi evin otaqlarına. Onu da qeyd edim ki, bax, evimizin ön hissəsində belə bir limon ağacı var. İldə 2 dəfə bar verir. Çox qəşəng bir limondur. Yəni ki, məhsulu bol olur. Keçsəm bax indi evin dəyərli izləyicilərimiz qonaq otağı olan hissəsinə. Bu da evimizin qonaq otaqsıdır. Təmir gördüyünüz kimi tam təmirlidir. Təmiri var. Buradan solda belə bir yataq otağıdır. Burada belə bir digər yataq otağıdır. Burada isə sonuncu böyük yataq otağıdır. Əgər istəyə uyğun olarsa, alıcı gəlsə misal belə, buranı qonaq otağı kimi də istifadə edə bilər. Amma hal-hazırda ev sahibimiz evdə qonaq otağı kimi buranı istifadə eləyir. Burada isə yerləşir mətbəx. Mətbəx mebeli, onu qeyd edim ki, isti sistemi kombidir, radiatorlar hamısı yerli yerində. Bura isə sonuncu belə bir sanitar qovşaq, duş kabini, hamam otağı bir yerdə hamısı. Yerləşmə cəhətdən çox qəşəng ərazidə yerləşir evimiz. Dəyərli izləyicilərim, son olaraq isə gördüyünüz bax bu evimizin qiyməti 157.500 manat deyilir. Real alıcıya ev sahibi tərəfindən endirim var. Sənəd isə kupçadır. Paket kupça, xüsusi mülkiyyət. Əlaqə nömrəmiz aşağıda qeyd olunub. Bu və digər evlərlə bağ sahələrlə tanış olmaq istəsəniz, səhifəmizə keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.